Hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Verilişimizin növbəti sayında xoş gördük hər birinizə. Hər zaman olduğu kimi studiyamızın qonaqları var. İstərdim qonaqlarımızla tanış olaq. Naxçıvan Muxtar Respublikası Gənclər Fondunun əməkdaşı Məhəmməd Əli Məmmədli və üç gəncimiz də var. İstərdim onları da tanıyaq. Buyurun. Naxçıvan Gənclər Fondu könüllüsü Hüseyin Uşaqmar. Naxçıvan Gənclər Fondunun könüllüsü Məmmədova Sevinç. Naxçıvan Gənclər Fondunun könüllüsü İsalı Leyla. Hər birinizi xoş gördük studiyamızda. Məhəmməd Əli Məmmədli, istərdim ilk olaraq ölkəmizdə və Naxçıvan Muxtar Respublikamızda uğurla davam və inkişaf etdirilən dövlət gənclər siyasətindən bəhs eləyək. Sizin də təmsil etdiyimiz qurumun bu istiqamətindəki fəaliyyətinə toxunaq. Mən də öz növbəmdə sizi salamlayıram. Naxçıvan Gənclər Fondu iş yarandığı tarixdən indiki dövrə qədərki fəaliyyət istiqamətini gənclər sayəsində qəbul olunmuş dövlət proqramlarına, sərəncamlara, fərmanlara əsaslanan istiqamətdə aparıb və bundan əlavə olaraq öz nizamnaməsi daxilində fondun öhdəliyinə qoyulmuş çərçivədə layihələr və bir sıra müsabiqələr, intellektual yarışlar keçirib və Muxtar Respublikamızın bugünkü gündə gənclərə göstərdiyi diqqət və qayğı demək olar ki, son illərdə özünü göstərməkdədir, yəni öz meyvələrini verməkdədir. Biz əgər son 10 illikdəki Naxçıvan gənclərinə fikir versək, tək Naxçıvan Muxtar Respublikasında yox, Azərbaycanın digər bölgələrində eləcə də paytaxtımızda keçirilən milli yarışlarda, intellektual oyunlarda artıq gənclərimiz tək iştirakçı kimi yadda qalmır. Yəni öz layiqli yerlərini istər mükafatçılar sırasında, istər qayiblər sırasında görə bilirik. Təbii ki, bu gənclər siyasətinin aparıcı bir qüvvəsi olan gənclər fondunu sevindirməyə bilməz. Biz əməkdaşlar bundan qürur hissi yaşayırıq və biz bugün çox sevindirici haldır ki, biz gənclər fondunun əməkdaşları kimi ki, bizim ətrafımızda artıq güclü, bacarıqlı, istedadlı gənc ordu yaranıb və biz bu gənc ordunu gələcək dövrlərdə daha da artıq, yəni böyümək naminə daha da səylə çalışmağa davam edəcək. Ümumiyyətlə, cari ilin 5 ay ərzində fond tərəfindən hansı tədbirlər keçirilib? İstərdim bu barədə izləyicilərimizə məlumat verək. Cari 5 ay ərzində fond tərəfindən onlarla layihə keçirilib ki, bunlardan gənclərin istehsalat prosesi ilə tanışlığı, Naxçıvan Muxtar Respublikasının digər bölgələrindən olan gənclərin Naxçıvan şəhərlə tanışlığı, Naxçıvan şəhərində olan muzeylərdə gənclərin tanışlığının keçirilməsi, iqtisadi layihələr, sosial layihələr, ekoloji layihələr, intellektual yarışlar, müsabiqələr təkcə Naxçıvan Gənclər Fondunun tək başına deyil də, digər əməkdaşlıqla, bircə əməkdaşlıq çərçivəsində həyata keçirdiyi, digər qurumlarla həyata keçirdiyi layihələr artıq biz tərəfindən icra edilmişdir. Əziz tamaşaçılar, Ulu Öndər Heydər Əliyevin anadan olmasının 98-ci il dönümünə həsr olunmuş Azərbaycan könüllüləri arasında nə harda, nə zaman intellektual oyunu üzrə Respublika Birinciliyi adlı intellektual turnir keçirilib. Naxçıvan könüllüləri də bu turnirdə zəkalarını sınayıb və 41 komandanın qatıldığı yarışın qalibi olublar. Və qonağımız da orada iştirakçı olub. İstərdim yarış təəssüratlarını bizimlə bölüşəcəm. Bəli, Heydər Əliyevin 98-ci il dönümünə həsr olunmuş nə harda, nə zaman intellektual yarışında biz də Naxçıvan Gənclər Fondunun dəstəyi ilə bu yarışa onlayn şəkildə Zoom proqramı vasitəsilə qoşulduq. Bizim üçün yüksək ciddiyyət və məsuliyyət tələb edən yarışlardan biri idi. Biz də bunun fərqindədik və çox güclü hazırlaşmışdıq. Rəqiblərimiz də kifayət qədər güclü idi. Amma biz həm təcrübəmizlə, həm də tapdığımız sualda qazandığımız özgüvənlə biz bunu bacardıq və 3 xal fərq ataraq qalib gəldik. İstərdim yarışmanın sualları barədə danışaq. Yəni bildiyim qədər yarışma onlayn olaraq keçirilirdi. Yəni bu da yarışma bir həyəcan qatırdı. Bəli, suallar kifayət qədər çətin idi. Onlayn şəkildə olması təbii ki, həyəcan qatırdı. Biraz da zorluqlar yaradırdı bizim üçün. Amma bir baxımdan isə hər komanda üçün problem olan həyəcan məsələsi artıq bizdə daha aşağı səviyyədə idi. Çünki həmin arenada əyani olaraq olmaq və onlayn şəkildə orada iştirak eləmək arasında fərqlər meydana gəlirdi. Biz də bu həyəcanın biz də aşağı olmasından yaxşı şəkildə istifadə etdiyi əlavə olaraq öz biliyimizlə, təcrübəmizlə də məncə uğur qazandıq. Yəni, yarışmaya necə hazırlaşdınız, necə oldu? Biz vaxtaşırı olaraq öz komandamız daxilində yarışlar keçiririk özümüz üçün və bu yarışlarda qazandığımız biliklər, təcrübələri əyani yarışlarda da kifayət qədər istifadə edirik və bu yarışa da ənənəvi qaydada biz öz aramızda hazırlaşdıq, Azərbaycan mədəniyyətindən, Azərbaycan tarixindən, istərsə də digər dünya görüş məsələlərində bir-birimizdən bilik alış-veriş elədik və sonra bunun nəticəsini aldıq.
Bizim turnirimiz deməli Azərbaycan könüllüləri arasında Respublika birinciliyidir və bugünkü turnirimizdə 41 regiondan 41 komandan mübarizə aparacaq və əsasən komandalar müxtəlif könüllü təşkilatlarının üzvlərindən ibarətdir və təşkilatlar, regionlar üzrə komandalar formalaşdırıblar. Bugünkü turnirimiz nə arada, nə zaman formatı üzrə keçiriləcək? Sual nömrə 1-dən başlayaq. Sual nömrə 1. Yazıcı Anar Rzayevin 1970-ci ildə çap etdiyi Ötən ilin son gecəsi əsərindəki çəkilən bu meşənin adı 1795-ci ildə Ağa Məhəmməd Şah Qacarın artilleriya qurğularının yerləşdiyi ərazi olması ilə bağlı olduğu iddia edilir. Siz isə bu meşənin adını cavab kartlarınıza yazın. Vaxt getdi. Xalla və Naxçıvan 31 xalı var. Lakin Naxçıvanın reytingi yüksək olduğundan Naxçıvan birinci yerdə qərarlaşır, Qaxdisə ikinci yerdə və hər üç komandanı təbrik edirik, uğurlar arzulayırıq. Hər birinizə, iştirakınıza görə təşəkkür edirik. Əziz tamaşaçılar, istərdim bir məsələyə də toxunaq bu məqamda. Belə ki, ötən il ölkəmizdə könüllülər ilə elan edilmiş ölkə prezidenti tərəfindən Muxtar Respublikamızda da bu istiqamətdə çox şəhərli fəaliyyət həyata keçirildi. Elə Gənclər Fondu da bir çox uğurlu layihələr həyata keçirdi bu istiqamətdə. Yəni fond tərəfindən bu ildə tədbirlərin keçirilməsi nəzərdə tutulubmu? Bildiyiniz kimi könüllülüyü fond həmişə ən yuxarı şəkildə təşkil etməyi düşünür. Yəni biz əməkdaşların üzərində düşən məsuliyyətdən biri də budur. Təbii ki, biz istər ekoloji könüllülərlə, istər sosial könüllülərlə İstərsə də Naxçıvan Gənclər Fondu könüllüləri ilə sıx əməkdaşlıq şəklində nəyə görə əməkdaşlıq deyirəm? Artıq gənclərimiz tək bizim tədbirlərdə iştirakçıları ilə deyil də, artıq bəzən biz onları layihədə icra edici vəzifələr belə həvalə edə bilirik. Gənclər də bunun öhdəsindən çox yaxşı bir şəkildə gələ bilirlər. Təbii ki, bu bizi də sevindirir və gənclərimiz də bizlə həm layihələrdə iştirak edərək, həm özləri üçün bir motivasiya əldə edirlər, həm də iş qabiliyyətlərinə yönələ bilirlər. Kollektivçilik olsun, digər məsələlər olsun. Gənclər artıq bu sahədə özlərini təkmilləşdirib və Naxçıvan gənci həqiqətən də könüllülük sahəsində son dövrlərdə ən üst mərtəbələrə qalxmışdı deyə bilərik. Əziz tamaşaçılar, verilişimiz davam edir. Qeyd etdiyimiz kimi, Gənclər Fondunun təşkilatçılığı ilə gənclərin fəal şəkildə iştirakı təmin edilməklə çoxsaylı, uğurlu və əhəmiyyətli layihələr həyata keçirilir. Belə layihələrdən birinin üzərində dayanıb sizlərə təqdim etmək istəyirəm. Belə ki, kənddən kəndə devizi altında ekoloji yürüyüş keçirilir. Məqsəd isə Naxçıvan Muxtar Respublikasının turizm potensialının təbliği və Muxtar Respublikanın zəngin fauna və florasını gənclərə tanıtmaqdan ibarətdir. İstərdim bu barədə izləyicilərimizə məlumat verim. Kənddən kəndə layihəsi elə bir layihə halına alıb ki, artıq Gənclər Fondu deyiləndə ağla gələn bir neçə layihə varsa onlardan biri də kənddən kəndə layihəsidir. Biz sonuncu kənddən kəndə layihəmizi Şahbuz rayon Kükü kəndindən Gürbulaq şəhərləsinə qədər olan 4 kilometr məsafəni qət etdik. Bu layihəni keçirməkdə əsasən məqsədimiz gənclərin həm Naxçıvanın turizm potensialı ilə, zəngin fauna florası ilə əyni şəkildə tanış olması və əlavə olaraq da yerindəcə bilikləndirmə. Yəni bizim bələdçi tərəfindən gənclər yolu qət etdikcə, bələdçi gənclərimizə çaylar haqqında, faunası haqqında, florası haqqında, ümumi coğrafi təbiəti haqqında məlumatlar verir və biz də yolun uzunluğu və məsafəsini nəzərə alaraq gənclərimizə müəyyən nöqtələrdə təlim nöqtələri yaradırıq müəyyən sahələrdə. İstər gənclərə motivasiya təlimi olsun, əlavə fərdi inkişaf təlimləri olsun. Biz bu təlimlər bizim üçün davamlı xarakter daşıyır və əlavə olaraq da biz yolu qət etdik. Bitirdikdən sonra isə gənclər üçün əlavə istirahat vaxtı təmin olunur və onlara nahar və çay fasiləsi də biz tərəfdən təşkil edilir. Əziz tamaşaçılar, həmin elə layihənin iştirakçıları verilişimizin qonağı da istərdim onların da təşkilatlarını öyrənək. Könüllülük fəaliyyətinin biz gənclər üçün bir çox müsbət qatqıları vardır. Bunlardan biz müəyyən müəssisələrdə, qurumlarda, dövlət strukturlarında işləmək bacarığını daha sonra düzgün vaxt bölgüsünü misal göstərə bilərik. Eyni zamanda könüllülük fəaliyyəti zamanı bizim getdiyimiz yerlərin sayı artır. Bu layihələrdən də biri kənddən kəndə layihəsidir. Ekoloji yürüyüş təşkil olunur və biz adından da göründüyü kimi bir kənddən digərinə yürüyüş edirik. Yol boyunca bələdçi bizə kəndin coğrafiyasını, bitki örtüyü barəsində məlumat verir. Bu isə bizim
Muxtar Respublika ilə bağlı bilgilərimizi daha da zənginləşdirir. Eyni zamanda biz daha sosiallaşırıq, çevrəmiz genişlənir, yeni dostlar qazanırıq. Bu proseslər biz gənclərin bu tip layihələrdə iştirakını daha da zərur edir. Mən də könüllü olaraq Kətdən Kənd Ekoloji Yürüyüşündə iştirak elədim. Bu zaman Kükü kəndinin təbiəti ilə, coğrafiyası ilə tanış oldum və burada müxtəlif foto şəkillər və videolar çəkdim. Biz həmçinin Gənclər Fondu tərəfindən nahar yeməyinə və çay süfrəsinə dəvət olunduq. Orada günümüzü, açıda vaxtımızı daha da səmərəli keçirdik. Əziz tamaşaçılar, həmçinin bu layihə haqqında video çox da hazırlanıb, onu da izləyəcəyik. İzləyək və yenidən söhbətimizə qayda. Əziz tamaşaçılar, gənclərlə bağlı bir sıra əhəmiyyətli layihələr sırasında daha biri var. İstərdim bu məqamda həmin layihəyə də toxunaq. Belə ki, Naxçıvan Muxtar Respublikası Gənclər Fondunun təşkilatçılığı ilə keçirilən Wikipedia könülləri layihəsindən danışaq. Layihənin iştirakçılarından qonağımız da var. İstərdim layihənin mahiyyəti haqqında bizə və izləyicilərimizə məlumat verəsiniz. Bir ölkənin, bir dövlətin, tarixinin, mədəni irsinin gələcək nəsillərə ötürülməsi üçün ən vacib faktorlardan da biri tədqiqat prosesidir. Bugün bu tədqiqat prosesi Wikipedia könüllülər layihəsi adı altında biz gənclərin üzərinə düşmüşdür. Mənim fikrimcə tədqiq edib, araşdırıb faktları ictimaiyyətə çatdırmaq bizim həmçinin bir vətəndaşlıq borcumuzdur. Wikipedia könüllüləri layihəsi maştab olaraq hal-hazırda yalnız Naxçıvan Muxtar Respublikasını əhatə edir və layihənin məqsədi Naxçıvan Muxtar Respublikası ilə bağlı reallıqları, faktları İctimaiyyətə çatdırmaqdır. Ümumiyyətlə, bu günə kimi hansı materiallar internetə yükləmişsiniz? Bu günə kimi biz bir neçə aydır ki, Wikipedia könüllüsü olaraq fəaliyyət göstədirik. Bu zaman biz Naxçıvan və Naxçıvan rayonları haqqında məqalələri Wikipedia-da yerləşdirmişik. İlk aylar biz Ordubad rayonu haqqında məqalələri, Ordubadın biz gördüyü faunası, florası, coğrafiyası, tarixi abidələri, şəxsiyyətləri haqqında məqalələri Wikipedia-da yerləşdirmişik. Biz bunları yerləşdirdiyimiz zaman həm Azərbaycan dilində, həm də İngilis, Rus dillərində də tərcümə edib yerləşdirmişik. Bundan əlavə biz 44 günlük 2-ci Qarabağ müharibəsi, Naxçıvan şəhidləri haqqında məqalələri Wikipedia-da yerləşdirmişik. Biz bu zaman şəhid ailələri ilə
danışır, şeyler hakkında daha dolğun məlumatları Wikipedia'da yerleştirirdi. Bəs məlumatın dəqiqliyi necə yoxlanılır? Bugün Wikipedia'da hesab yaratmaq çox asan bir prosedurdur. Lakin məqalənin Wikipedia tərəfindən qəbulu isə olduqca çətindir. Bu zaman biz məqalə yaradarkən daha doğru mənbələrə müraciət etdik. Doğru mənbə deyən zaman isə nəzərdə tutulur ki, ensiklopediyalar kitablardır. Məsələn, şəxsən mən araşdırma edən zaman Naxçıvan Muxtar Respublikası ensiklopediyasından və Naxçıvan Muxtar Respublikası ilə bağlı digər tarixi kitablara müraciət etdim. Daha dəqiq bildirilir ki, Naxçıvan Əlincə çay, Naxçıvan, Məvaziyə xatın, Xök və Dərələyə zinhallarının da ayrılması da burada daha aydın qeyd olunur. Bundan əlavə Azad Ciran adlı ilə tanınan Ordubad dairəsi, Ordubad, Ayriz, Bist idi, sonra Biləviydi, mahallanan ibarət idi. Sonra Naxçıvan xanlı Qacarlar dövrü təkmildə Azərbaycan ailətinə daxil olub, bunu Abbas Mirzəyə tabi idi əvvəl. Burada yaza bilərik İrəvan xanlığı 15 manaldan ibarət idi. Sitesinin adlarında bir qeyd edə bilərsən. Məhəmməd müəllim, istərdim qarşıdakı aylarda hansı tədbirlər keçiriləcək bu barədə izləyicilərimizə məlumat verək. Gənclər Fondu növbəti aylarda da könüllülərlə bağlı fəaliyyətini icra edəcək. Əlavə olaraq biz fond tərəfindən intellektual yarışlar, müsabiqələr, bilik yarışları, ekoloji layihələr, iqtisadi layihələr, sosial layihələr və bu qəbildən olan digər layihələrin icrası fond tərəfindən nəzərdə tutulub. Əziz qonaqlar, artıq verişimizin sonuna yaxınlaşırıq. Son fikirlərinizi də bilmək maraqlı olardı. Bizim bugünkü burada iştirakımız, mənim fikrimcə, digər gənclər üçün də motivasiya olacaq və onların Naxçıvan Gənclər Fonduna gələrək fondda könüllü kimi fəaliyyətinə bir zəmin yaradacaqdır. Bu qədər. Önümüzdəki aylarda da bu cür layihələr, intellektual yarışlar keçiriləcək. Mən istərdim ki, bütün Naxçıvan gəncləri bunlara qoşulsunlar və özlərinin inkişafı üçün nəsə etməyə çalışsınlar. Verilişə dəvət etdiyiniz üçün ilk öncə sizə minnətdarımı bildirirəm və hər bir gəncə üzümü tutub deyirəm ki, fondla sıx əməkdaşı şəklində olsunlar, fondun layihələrindən maksimum şəklində yararlanmağa çalışsınlar. Xatırladım ki, qonaqlarımız Naxçıvan Muxtar Respublikası Gənclər Fondunun əməkdaşı Məhəmməd Əli Məmmədli və üç gəncimiz idi. Hər birinizə gəldiyiniz üçün təşəkkür edirəm. Biz də sizinlə növbəti buraxılışımıza qədər sağ olaşırıq. Sağ olun, özünüzə yaxşı baxın.